Salam, hər birinizi xoş gördük, əziz dostlar. Növbəti video materialda yenidən sizlerle olmaq çox gözəldir. Bu dəfəki e, mövzumuz e, bəc cisimlərin xassələri mövzusudur. Abituriyentlərə dəstək məqsədilə çəkilən video materialımızın digər mövzusudur. Bundan öncə mayelərin xassələri haqqında danışmışdıq. Elə isə vaxt itirmədən gəlin e, bərk cisimlərin xassələrindən danışaq əziz dostlar. Deməli, ilk öncə qeyd etməliyik ki, gəlin başlığımızı rəngləyək. Fiziki xassələrinə görə bərk cisimlər kristal, kristal və amorf e, cisimlərə bölünür. Deməli, xassələrinə görə bərk cisimlər kristal e, və amorf Əvəllər çiyəyə bölünür əziz dostlar. İndi isə biz kristal cisimlərdən danışmağa başlayaq. Biraz nəzəri hissədir, ancaq qeyd qeydləri yenə də biz burada burada yazacağam və göstərəcəyəm. Deməli, kristal cisimlər bərk halda olan metallar, müxtəlif minerallardır. Məsələn, buna biz xörək duzunu, dağ billurunu, kvarsı nümunə göstərə bilərik. Unutmayaq ki, Kristal cisimlərdə zərrəciklər, yəni zərrəciklər deyəndə biz nəyi nəzərdə tutuq? Atom, molekul və ionlar. Eee, kristal cisimdə zərrəciklər fəzada nizamla düzülərək simmetrik, düzgün həndəsi formaya malik kristal qəfəslər əmələ gətirirlər. Yəni kristalda zərrəciklərin yerləşdiyi nöqtələr kristal qəfəsin düyün nöqtələri adlandırılır, yoldaşlar və kristal cisimlərin müəyyən bir ərimə temperaturu vardır. Baxın, istəyirsinizsə gəlin belə bölək. Yəni artıq olarsa silərik. Deməli, kristal cisimlərin müəyyən bir ərimə temperaturu vardır. Baxın, bunu gəlin bura qeyd eləyək. Müəyyən 1 ərimə temperaturu vardır. Hə. Ə, deməli davam edək. Kristal cisimlər isə özlərində monokristal və polikristal polikristal formasında olur. Deməli, hansı növlərə bölünür öz daxilində? Monokristal və polikristal. Mhm. Deməli, əziz dostlar, mono vahid deməkdir poli çox deməkdir. Monokristallların, monokristallların üzr istirəm. Əsas xüsusiyyəti onların anizotrop olmalarıdır. Bəs yaxşı, nədir bu anizotropluq? Əziz dostlar, <coughs> üzr istirəm. Anizotropluq fiziki xassələrin istiqamətdən asılı olmasıdır. Fiziki xassa nədir? Mexaniki, istilik, elektrik, optik və sar xassələr. Yəni anizotropluq fiziki xassələrin istiqamətdən asılı olmasıdır. Yəni monokristalların istidən genişlənməsi müxtəlif istiqamətlərdə müxtəlifdir. Yəni təbiətdə rast gəlinən və sənayədə alınan bəz cisimlərin əksəriyyəti nizamsız düzülüşə malik kiçik monokristal hissəciklərdən ibarətdir. Baxın, belə bəz cisimlər polikristallar adlanır. Poli çox deməkdir. Çoxlu deməkdir. Polikristallar nədir? Müxtəlif istiqamətlərə yönələn çoxlu sayda kristal mərkəzlərin böyüməsi və birləşməsi nəticəsində yaranan kristallardır. Təşərrüdək, polikristallar nədir? Polikristallar müxtəlif istiqamətlərə yönələn çoxlu sayda kristal mərkəzlərin böyüməsi və birləşməsi nəticəsində yaranan kristallardır. Bütün metallar, demək onlar polikristaldır. Tamam biz dostlar. Yəni məsələn buna misal olaraq metalları göstərə bilərik. Və polikristalların hər bir kristal dənəciyi ayrı-ayrılıqda anizotropdur. Lakin bu dənəciklər nizamsız düzüldüyündən polikristallar bütövlükdə nədir? İzotropdur. Çox maraqlı bir məsələdir. Fikir verdinizmi? Deməli polikristalları götürsək, polikristalların daxilinə baxsaq, hər bir kristal dənəciyi ayrı-ayrılıqda anizotropdur. Ancaq bu dənəciklərin özü nizamsız düzüldüyündən polikristalların daxilində bu polikristallar bütövlükdə izotropdur. Hə, aynızotropluğu dedik, təkrarlayək. Aynızotropluq fiziki xassələrin istiqamətdən asılı olmasıdır. Bəs yaxşı, izotrop nədir? Fiziki xassələrin istiqamətdən asılı olmamasıdır. Bəli, bəli, bəli. İzotropluq Fiziki xassələrin istiqamətdən asılı olmamasıdır, əziz dostlar. Ümid edirəm ki, bu fərqi bildik. Kristal qəfəsin növləri var. Kristal qəfəsin düyünlərində yerləşən zərrəciklər arasındakı kimyəvi rabitənin növündən və onlar arasındakı qarşılıqlı təsirin xarakterindən asılı olaraq kristallar 4 növdə olur. Deməli, bunlar metallik metallik daha sonra atom ion və molekulyar kristal qəfəsdir. Molekulyar kristal qəfəslər. Deməli dedik ki, kristal qəfəsin 4 növü var metallik, atom, ion və molekulyar kristal qəfəslərdir. Baxın, kristal cisimlər haqqında bu qədər bilici düşündürəm ki, bizə bəs edər. Bəs amorf cisimlər nədir? Bu danışdığımız kristal cisimlər idi. Amorf cisimlər nədir? Əziz dostlar, amorf cisimlərə ebonit, şüşəni, plastmasları, kəhrabanı misal göstərə bilərik. Amorf cisimlərdə kristal cisimlərdən fərqli olaraq Ə e, düzülüşdə nizamlılıq yoxdur. Kristal cisimlər necə idi? Kristal cisimlərdə zərrəciklər fəzada nizamla düzülürdü, simmetrik düzgün həndəsi forma yaradırdılar. Amma amorf cisimlərdə nizamlı düzülüş yoxdur və amorf cisimlər izotropdur. Tamam mı? Yəni onların bütün fiziki xassələri bütün istiqamətlərdə eynidir. Baxın yenə təkrarlayarkən faydalar. Biz anizotropluqdan danışdıq və izotropluqdan danışdıq. Anizotropluq nə idi? Fiziki xassələrin istiqamətdən asılı olması, yəni düzülüşə görə fiziki xassa dəyişə bilərdi. İzotropluq nə idi? Fiziki xassələrin istiqamətdən asılı olmaması. Yəni həmin o kristal cisimdə müzerrəciklər, molekullar necə düzülür, düzülsün, onlar fiziki xassiyə təsir göstərmirdilər. Bax bu izotropluqdur. Və qeyd etdik ki, amorf cisimlər nədir? İzotropdur. Hamısı. Amma kristal cisimlər, həm baxın bura qeyd edirəm, anizotrop ola bilər. Anizotrop ola bilər. Həm də elə sadəcə izotrop ola bilərlər. Amma amorf cisimlərin hamısı izotropdur. Yəni onların fiziki xassələri bütün istiqamətlərdə eynidir. Və amorf cisimlərin müəyyən ərimə temperaturu yoxdur. Baxın kristal cisimlə ən böyük fərqləri. Müəyyən test bankında da bunla aid yetəri qədər sual var. Müəyyən ərimə temperaturu yoxdur. Baxın, görürsüz, burada nə yazmışdıq? Müəyyən bir ərimə temperaturu var, amma amorf cisimlərin müəyyən bir ərimə temperaturu yoxdur. Baxın, bu elə ə, ə, əsas fərqlərdən biridir. E, yəni nə olur? Amorf cisimləri qızdırdıqda tədricən yumşalır və mayeyə çevrilir, əziz dostlar. Baxın, ə, bu qədər düşürəm ki, amorf cisimlər barəsində danışmaq da bəs eləyir. Yəni əsas məsələlər bunlardır. Daha sonra biz ə, davam edə bilərik. Mövzumuzun daxilində digər e, alt başlığımız nədir? Deformasiyadır, əziz dostlar. Deformasiyadır. Baxın, biz bu mövzuda gəlin e, davam edək və görək nələr öyrənəcəyik. Deməli, deformasiya. Əslində bu deformasiyadan deformasiya haqqında deformasiya. Elastiklik qüvvəsində bunu bilməlisiniz. Deformasiya mövzusu ilə toxunulur. Deformasiya nə idi? Xarici qüvvənin təsiri altında cismin öz forma və ölçülərini dəyişməsi deformasiya adlanırdı. Xatırlayırsınızsa bunun 2 növü var idi. Elastik deformasiya və plastik deformasiya. Gəlin təkrarlayək. Elastik deformasiya nə idi? Cisim xarici qüvvənin təsiri kəsildikdən sonra elastiklik qüvvəsinin təsiri altında öz əvvəlki forma və ölçülərini alırdısa, bu elastiklikdir. Elastik deformasiya idi, üzr istəyirəm. Yox, xarici qüvvənin təsiri kəsildikdən sonra deformasiya olan cisim öz əvvəlki forma və ölçülərini bərpa etmirdisə, belə deformasiyə pıl deformasiya, plastik deformasiya adlanırdı. Bir daha deyək. Cisim xarici qüvvənin təsiri kəsildikdən sonra öz forma və ölçülərini, yəni əvvəlki forma və ölçülərini bərpa edirdisə, bu elastik deformasiya adlanırdı. Yox, xarici qüvvənin təsiri kəsildikdən sonra cisim öz əvvəlki forma və ölçülərini bərpa edə bilmirdisə, bu plastik deformasiya adlanırdı. O zaman gəlin baxım belə bir şəkil nümunəsinə diqqət edək. Fərz edək ki, bir başlanğıc uzunluğu L0 olan çubuq var. Və biz buna müəyyən bir F qüvvəsi ilə təsir edib bu çubuğu gərilmə deformasiyasına uğradırıq. Deməli, baxın, gəlin burada şəklimizi çəkməyə çalışaq. Bir çubuq var. Tamam. Bakın bunun başlangıç uzunluğu L0'dır. Tamam mı? Daha sonra müəyyən bir F qüvvəsinin təsiri altında müəyyən bir F qüvvəsinin təsiri altında biz nə edirik? çubuğu gərilmə deformasiyasına uğradırıq. Baxın, F qüvvəsi bu istiqamətdə aşağı doğru. Mhm. Və aydın məsələdir ki, çubuğun ölçüsü, uzunluğu fikr verdiyinizsə, nəyədir? Dəyişdi. Bunun CDG, belə qəbul olsun. Çubuğun Deformasiyaya uğradıqdan sonra uzunluğu nədir? 1 L-dir. Fikiri verdinizsə, uzunluqda bir dəyişmə oldu təbii ki. Normal deyilmi biz onu deformasiya etdirdik. Baxın nə qədər dəyişdi? Baxın. Qeyd etsək bu qədər bir fərq yarandım uzunluqda. Baxın biz buna delta L deyə bilərik. Əvvəl L0 idi başlanğıc uzunluğu çubuğun. Daha sonra F qüvvəsinin təsir etdiyi ona, çubuq gəlmə deformasiyasına məruz qaldı və son uzunluğu nə oldu? L oldu. Onda gəlin bura qeyd eləyək. L 0 başlanğıc uzunluq. Başlanğıc uzunluq. L son uzunluq, tamam mı? Yəni çubuğun son uzunluğu. Aha, nə salam. F də qüvvədir. Deməli, burada deformasiya zamanı bir mütləq uzanma ortaya çıxır. Mütləq uzanma, baxın. Mütləq uzanma Delta L ilə işarə olunur. Və delta L bərabər L - L0-la yazılır. Elastiklik güvəsindən vəlidir bu əslində. O vaxtlar bundan danışmışdıq. Xatırlayanlar oldumu? Və mütləq uzanmanın yanında digər bir uzanma da var. Buna nisbi uzanma deyillər əziz dostlar. Nisbi uzanma. Mhm nisbi uzanma isə epsilon hərfi ilə işarə olunur. Mütləq uzanmanın başlanğıc uzunluğa nisbətidir. Yəni delta l-in l0-a nisbətidir. Delta l-i atsax, l-xılsın l0 bölünsün l0 olacaqdır, əziz dostlar. Mütləq uzanma nə oldu? Delta el, yəni l, yəni l-xılsın l0. Nisbi uzanma nə oldu? Mütləq uzanmanın tubuğun başlanğıc uzunluğuna nisbəti. Yəni delta L bölünsün L0. Və əziz dostlar, delta L-in beynaxaq sistemdə delta L-in vahidi nədir? 1 metridir. Ancaq nisbi uzanmanın epsilonunu isə baxın bura yazıram, vahidi yoxdur. Niyə? E, çünki metr bölünsün metrdir. Vahidi yoxdur. Mhm. Və əziz dostlar, gerilme deformasyasında epsilon yani nispi uzanma ve mutlak uzanma sıfırdan böyle olur. Sıılma deformasyasında ise nispi uzanma ve mutlak uzanma yani epsilon ve delta l sıfırdan ne olmuş olur? Kiçik olmuş olur. Bakın istiyorsanız bunu buraya gelin qeyd Gerilme deformasyasında Gelme deformasyasında epsilon sıfırdan büyük ve delta elde sıfırdan büyük olur. Sıkılma deformasyasında ise sıkılma deformasyasında ise epsilon da sıfırdan olur. delta L də 0-dan çıxı olur əziz dostlar. Epsilon nə idi? Nisbi uzanma. Delta L nədir? Mütləq uzanma. Hıh. -hı. Burada bir problem yoxdur inşallah. İndi isə keçək digər mövzumuz. Yəni mövzumuzun davamında belə deyək, öyrənməli olduğumuz digər anlayış, kəmiyyət olan ona mexaniki gərginlik. mexaniki gərginlik. Aha. Nədir mexaniki gərginlik, əziz dostlar? Deformasiyaya məruz qalan cismin halı mexaniki gərginlik adlanan fiziki kəmiyyətlə xarakterizə olunur. Yəni elastiklik qüvvəsinin modulunun çubuğun en kəsiyinin sahəsinə olan nisbəti mexaniki gərginliyə. Təkrirləyirəm. Elastiklik qüvvəsinin modulunun Çubuğun en kesinin sahəsinin onun nisbəti mexaniki gərginlik adlandırılır. Mexaniki gərginlik sigma ilə işarə olunur. F bölünsün S ilə göstərilir. Burada sigma nə oldu? Mexaniki gərginlik olmuş oldu. Mexaniki gərginlik F ayrım göstərir ki elastiklik əyriyyəsinin modulu gəlin bunu da yazaq dursun Elastiklik əyriyyəsinin modulu S nədir? Çubuğun en kəsin sahəsi buun en kəsinin sahəsi tamam və indi gəlin maraqlı bir nüans var burda siqmanın yəni mexaniki gərginliyin vahidinə baxın bu da elə 1 pasqaldır pasqal harda var idi təzyiqdə yəni 1 N bölünsünə 1 m kvadrat bunu da biraz daha açsaq nə olacaqdır 1 kilogram bölünsün metr vur saniyənin kvadratı. Xatırlayırsınızsa, təzyiqin də vahidi nə idi? Pasqal idi. 1 N bölünsün metr kvadratı idi. Təzyiqdə P bərabər F bölünsün S idi. Qrafiklərə baxsaq olsaq, gəlin baxaq. Sigma, yəni mexaniki gərginlik sigma elastiklik qüvvəsinin modulundan F-dən aydındır ki, S sabit olanda, yəni kəsin sahəsi sabit olanda konstant olan əncəsldir. Düz aslıdır. Ancaq, ancaq yenə baxsaq, sigma çubuğun ən kəsinin sahəsindən, yəni S-dən Elastiklik qüvvəsinin modulu sabit olanda necə aslıdır? Fikir verin. Tərs aslıdır. Fikiri verin düstura. Çünki düstur nədir? F bölünsün S-dir. Tamam? Mı? İnşallah ki, burada bir problem yoxdur. Düşdürəm ki, yetəri qədər asan qavranıla bilən bir mövzudur. Aha, indi materialın en kəsinin sahəsi dairə olarsa. Tamam? Mı? Baxın, onu da bura qeyd eləyək. Gəlin əriməyək. N kəsik sahəsi. Təbii ki, söhbət çubuqdan gedir, materialdan gedir. Dairə olarsa, yəni o, yəni S onda necə tapılır? Kəsik sahəsi ya P r kvadratdır, ya da P D kvadrat bölünsün 4dür. Niyə? Çünki radius bərabər diametr bölünsün 2-dir. Bunu gətirib siqmada yerinə nəzərə ya alsaq, siqmanın düsturunda onda siqma bərabərdir F bölünsün S. O zaman başlayaq yazaq. F yerində qalır. S-in yerinə yaza bilərəm P R kvadrat. Doğrudurmu? Daha sonra P D kvadrat bölünsün 4-ü yerinə yazanda 4 yuxarı çıxar. 4 F bölünsün P dekadrat olar. Yaxud dağlıq qüvvəsini nəzərə alsaq, F-in yerinə MJ/S yaza bilərəm. Baxın, belə bir əvəz etmə də bizə kömək eləyə bilər yoldaşlar. Baxın suallarda, mexanika gerginliklə bağlı suallarda, tamam mı? Baxın düsturu verdik, tərifini bir daha deyə istəyirsiniz. Elastiklik qüvvəsinin modulunun çubuğun en kəsiyinin sahəsinə olan nisbətini mexaniki gərginlik dedik, üsulların göstərdik, vahidini verdik, qrafikin çəkmiş olduq. Aha, indi. Deməli, əziz dostlar, siz elastiklik qüvvəsini xatırlayırsınızsa, o da bir huq qanunu var idi. Huq qanununu demişdik ki, elastiklik qüvvə, deformasiya zamanı yaranan elastiklik qüvvəsi yayın uzanması ilə düz mütənasibdir. İndi yenə bir huq qanunundan danışacağıq, amma bunu mexaniki gərginlik və nisbi uzanma cinsindən tə, tərif verməyə çalışacağıq. Yəni Hukuk kanunun belə ifadə edə bilərik ki, hukuk kanununa görə mexaniki gərginlik kiçik deformasiyalarda nisbi uzanma ilə düz mütanasibdir. Tekrar ederim Hukuk kanununa göre mexaniki gərginlik kiçik deformasiyalarda nisbi uzanma ilə düz mütanasibdir. Yani mexaniki gərginlik sigma beraberdir. e vurulsun modulda epsilon epsilonu, epsilonu bilirsiniz nisbi uzanma bərabərdir. E hələ qalsın, bilmirik nədir. Modulda nisbi zamanın düsturu düsturu nə idi? Delta L bölünsün L0. Baxın, bu da Hook qanunudur. Bax Hook qanununu bu cürdə e, göstərmək olar mümkündür. Baxın. Hook qanunu Bu qanununu elastiklik qüvvəsi bərabər kx kimi də göstərdi, xatırlayırsınızsa. Baxın, burada bir e deyilən e, e çıxdı ortaya görə bu e nədir? Bu e-ni bu düsturdan tapmaq istəsəm e nə olar? Sigma bölünsün modulda epsilon ola bilərmi? Hıh. -hı. Baxın, o zaman epsilonun vahidi yoxdur. Bəli. Amma sigmaun vahidi nədir? 1 pasqal. O zaman bu e-nin vahidi nə olar? 1 pasqal olmuş olar. Yəni sigma-nın vahidinə bərabər olmuş olar. Bəs nədir bu E? Baxın, burada bu E Young modulu yaxud elastiklik modulu adlandırılır. Tamam mı? Baxın bunu bura qeyd edirəm. Young modulu baxın yeni bir kəmiyyətdir və ya və ya elastiklik moduludur. elastik modulu. Young modulu nümunənin gəlmə və ya sıxılma deformasiyasına qarşı göstərdiyi müqaviməti xarakterizə edir. Vahid nisbi uzanmanın gəldir aradan gərgininin eynidir, tamam mı? Young modulu nəyə aslıdır? Yalnız çubuğun materialına. Baxın, bunu da buraya qeyd eləyirəm. Young modulu, baxın, bunu buraya yazaq yadımızdan çıxmasın, çox vacibdir. Young modulu yalnız digetediləni lanıdan qabaqdır yalnız subuğun materialından asılıdır. Mhm. Yəni yük modulu böyük olan metalları deformasiya e, etdirmək bir qədər çətindir əziz dostlar. Yük modulu nə idi? təşəkkür edək. Nümunənin gərilmə və ya sıxılma deformasiyasına qarşı göstərdiyi bir müqavimətdir. Yəni Young modulu böyükdüsə, nə qədər böyükdüsə, Young modulu böyüyəndə metalı cismi deformasiya elətdirmək bir o qədər çətin olmuş olur. Gəlin onda yuxarıdakı düsturdan baxın, bu düstura görə qrafiklər verək. Buranı ayıraq. Deməli Nə düz qrafikin verə bilərik. Sigmanın sigmanın nisbi uzanmadan asılıq qrafikinə baxaq. Aydın məsələdir ki, bu necə asılıdır? Düz asılıdır. Tamam. Daha sonra sigmanın 0-dan mütləq uzanma l0 delta l-dən delta l-dən asıllığına baxırıq. Bu da düz asıllılıqdır. Təbii ki, l0 bərabər konstant olduqda daha sonra növbə çatır riyunk moduluna, yəni e-yə. Burada e qeyd etdiyimiz kimi sigma-dan, epsilon-dan F-dan, S-dan, delta L-dən asılıb, deyil əziz dostlar. Dedik ki, yüngül modulu yalnız nədən asılıdır? Çubuğun materialından asılıdır. Qeyd olunan digər kəmiyyətlərdən asılı deyil, əziz dostlar. Daha sonra gəlin düsturlara bir nəzər alaq. Deməli, bizim yuxarıda yazdığımız düstur nədir? Hooke qanunu. Sigma bərabər E Sigma bərabərdir y vurulsun modulda epsilon olur. Düzdürmü? Və fikir verin mexanika gərginliyinin belə bir düsturu var idi. Sigma bərabər F bölünsə Sigma bərabər F bölünsə Burdan F nəyə bərabərdir? Sigma vurulsun S-ə bərabərdirmi? Bəli. Gətirək bu sigma düsturunu burda baxın bu sigma-nı burda yerinə yazaq. O zaman F bərabərdir. Siqmanın yerinə nə yazıram? y vurulsun, epsilon vur s. Problem var mı? Şübhələrəm ki, xeyr. Daha sonra y vur s qalsın. Epsilonun yerinə nə yazıram? delta l bölünsün l0. Baxın, belə bir düstur çıxartmış olduq. Tamam mı? Yəni elastiklik qüvvəsinin modulu üçün burdakı elastik qüvvəsi idi. Belə bir düstur çıxdı. ES vurulsun delta L bölünsün L0 düsturu çıxmış oldu. Baxın siqmanın hərəkət düsturunu bir-birinə nəzər aldım. Əziz dostlar, gəlin o zaman burada məfdrin sərtliyəm salını çıxardaq. Çünki elastiklik qüvvəsini xatırlayırsınız da KX idi. Orda delta L mütləq uzanmaya biz X demişdik. O zaman baxın bu yuxarıdakı düsturdan F-in yerinə F burada nədir? Elastiklik qüvvəsinin modulu oldu da. F bu idi. Baxın, burada qeyd eləmişdik. F elastiklik qüvvəsinin modulu idi. Onda mən F-in yerinə K vurulsun delta L qoya bilərəmmi? Bəli. Hansı ki, elastiklik qüvvəsini keçəndə bu nə idi? X idi də. Burdan da sağ tərəf olduğu kimi qalır. delta L bölünsün L0 vur y vur s. Buradan Buradan məfdilin sərtliyi əmsalı K-nı tapsam, delta L-i qısar gedir deyə ES bölünsün L0 düsturu qalar. Bəli, S-in də yerinə PR kvadratını nəzərə alsam nə olar? P R kvadrat bölünsün 0. P-də kvadrat bölünsün 4-ü nəzərə alsam, yəni diametrindən olan düsturu nəzərə alsam nə olacaq? E vurulsun P b-nin kvadratı bölünsün 4 aşağı gələr. 4L0 olmuş olar. Baxın, bu nədir? Məfdilin sərtlik əmsalı. Baxın, bunu buraya qeyd edirəm. Məfdilin nə qədər bununla bağlı suallar var. Məfdilin sərtlik əmsalı. Baxın, onun üçün düsturu almış olduq. Və xatırlayırsınızsa, dəyildiyi sərtlik əmsalı maddiən həndəsə ölçülənən asıldır. Baxın, əslində onu əldə etmiş olduq, gördünüz? Yəni gəlin qrafikə baxın, nə var? K-nın düsturunda Y, S var, L0 var. Gəlin onda K-nın qrafikinə baxaq. K sərtlik əmsalı n kəsin sahəsindən necə asılda çıxdı? Fikir verin. Düz asılda çıxdı. Təbii ki, başlanğıc uzunluq L0 = sabit olduğu halda ondan sonra k sərtlik əmsalı başlanğıc uzunluqdan necə asılı çıxdı? Yəni l0-dan enkəsin sahəsi bu səfər s sabit olduqda necə asılı çıxdı? Fikir verin, tərs asılı çıxdı. Ondan sonra k sərtlik əmsalı k sərtlik əmsalı radiusdan və yəni r-dən və d-dən r-dən və d-dən necə aslı oldu? Yəni radiusdan və diametrdən təbii ki, yenə l0 bərabər sabit olanda r və d-də necə aslı oldu? Baxın kvadratik asılı olmuş oldu fikir verdinizsə. Amma təbii ki F-dən və delta ilə də mütləq uzanmadan asılı deyil. Düsturda gördünüz kimi delta il artıq yəni yoxsar getdi deyə, F də qalmadı deyə elastiklik qüvvəsindən və mütləq yenə fikir verin, yenə K-dan və X-dan asılı çıxmadı. Yenə aslı çıxmadı. Xatırlayırsınızsa, K = E/X yazırdıq elastiklik qüvvəsində, deyirdik ki, sərtliyi yalnız elastiklik qüvvəsindən və mütləq uzanmadan, yəni X-dən asılı deyil, material həndəsi ölçülərindən asılıdır. Baxın, gördüyünüz kimi yenə həndəsi ölçü S-dən çıxdı, L0-dan çıxdı, radiusdan, diametrdən asılı çıxdı. Amma yenə mütləq uzanma olan delta L-dən və elastiklik qüvvəsinin modulundan asılı çıxmadı, əziz dostlar. Daha sonra baxın biz e, bu düsturlardan hansı ki e, F-in düsturunu tapdığı baxın bunları hansı ki sarı rəngləsəm bilmirəm bu necə görsənəcək diqqət çəkəcəkmi yoxsa yox baxın səddi əmsalında yekun düsturu bu oldu yəni diqqətimizi çəksin istəsəz videonu dayandırıb təkrar baxa bilərsiniz məftelin nisbi və mütləq uzanması üçün onda biz hansı düsturu alırıq Y epsilon beraberdir. F bölünsün. Y vurulsun. S. Daha sonra mütləq uzanma. Delta L üçün hansı düstur alarıq? F vurulsun. L sıfır bölünsün. Y vurulsun. S düsturlarını almış olarıq. Hardan? Bakın buradan. Fikir verin. y * e / vuru, e * e / e * e * epsilon / r. Daha sonra y * s * delta / 0. Bakın buradan delta'yı daaptım. Buradan epsilon'ı daaptım. Buradan epsilon'ı tapanda f / y's elədi. Bakın burada var. Delta'yı tapanda f * y 0 / y s eləmiş oldu. Buradan da bütün asılılıq qrafiklərini qura bilərik. Nisbi uzanma elastikliq qüvvəsinin modulundan düz asılıdır düzaslıdır. Tamam mı? Yük modulundan tərs aslıdır. Ən kəsin sahəsindən tərs aslıdır. Başlanğıc uzunluqdan, yəni L0-dan asılı deyil. Ancaq delta L L0-dan düzaslıdır. Yük modulundan düzaslıdır. Ən kəsin sahəsindən tərs asılıdır, əziz dostlar. Tamam mı? İstəyisiz gəlin verilə oqrafikləri qaldıraq. Da elə əlimiz dəymişkən. Deməli nisbi uzama Yəni epsilon elastikli qüvvəsindən necəsidir? Düstur deyir ki, düz asıldır. Təbii ki, S sahə sabit olduqda. Ancaq bu nisbi uzanma epsilon en kəsin sahəsindən necəsidir? Yəni S-dən necəsidir? Ayda məsələdir ki, qüvvə sabit olduqda fikirlərin düsturu F bölünsün ES deyilmi? Baxın, tərs asılıdır. Və və nisbi uzanma, nisbi uzanma. Başlanğıc uzunluğu olan L0-dan asılı deyil. Tamam. Bakın, buna düstur deyil. Bakın. Burada düstur. Dörd sənir yani. Bakın, yani burada da gəlin istəyirsiz yazaq. Düsturları tam ay tam yadda qalsın. Всё. Bu qrafiklər mə budur. Burada zaten düstur yoxdur. L0 e, yoxdur ifadədə. Daha sonra ötüləq uzanmanın qrafiklərini göstərəsə olsaq, gəlin onu qırmızı ilə göstərək buradan göstərək. Delta L-in L0-dan asıldığına baxıram, yəni başlanğıc uzunluq təsirlə baxıram. Düstur deyir ki, F vurulsun L0 bölünsün E yes, düz asıldır ondan. Və burada elastiklik qüvvəsi sabit, en kəsin sahəsi sabit olduğu haldır. Düstur nədir? Delta L bərabərdir F vurulsun L0 bölünsün YS. Baxın, L0-dan düzaslıdır. Daha sonra delta L, delta L, yəni mütləq uzanma elastiklik qüvvəsinin modulundan necəsidir? Yəni F-dən necəsidir? E, bundan da düzaslıdır. Çünki yenə qüvvə sürətdədir, kəsrin sürətindədir. Ancaq burada bu dəfə nə sabitdir? L sıfır sabittir və en kəsin sahəsi sabittir. Hıh. <laughs> Ancaq delta L, gəlin bu qrafikdə burada göstərək. Delta L, yəni mütləq uzanma materialın en kəsinin sahəsindən, yəni S-dən qrafikə bax, düstura baxın, tərs asıldır. Yəni bu dəfədə başlanğıc uzunluq yenə sabit f güveyinə sabit yenə bu düsturu burada yazaq, gözümüzün önündə dursun. f0l0 bölünsün ys baxın, tərs asılı olmuş oldu s-də. Mhm, baxın, bu qrafikləri də burada göstərdik ki, Əziz abituriyentlər, sizə köməyi dəysin. Qrafik nənəsin, gözünüzün qarısında olsun. Aha, indi gəldik, çatdıq, axırıncı danışmalı olduğumuz məsələyə. Mexaniki gərginliyin nümunənin nisbi uzanmasından asılılıq qrafikinə. Nədir təşəkl edirəm? Mexaniki gərginliyin nümunənin e, nisbi uzanmasından asılılıq, yəni gəlil qrafiki Buna deyilir jelma diaqramı adlanır bu yoldaşdır. Burdan e, səliqəsiz çıxmasın deyə istəyirsiniz, gəlin yeni səhifədən e, biz bunu e, yazaq. Deməli, gəlmə diaqramı. Baxın, bunu bura qeyd eləyək. gerilme diyagramı. Gerilme diyagramı ne oldu? Mekanik gerginliğin, yani sigmanın nümunanın nisbi uzanmasından asıllığıdır. Nümunanın nisbi uzanması nedir? Modulda epsilon. Yani, bakın. Biraz büyük götürürüm. digman Baxın, nisbi uzanmadan asıllığı qrafiki bu nə adlanır? Gərilmə diaqramı. Deməli, birinci bu qrafik necə gedəcək? Baxın, belə bir düz xəttlə başlayacaqdır. Baxın, bu düz xətt gəlir, baxın, burada siqmada belə bir yerə. Buna nə deyir? Buna nə deyəcək? Mütənasiblik həddi. Siqma indeksində nə yazaq? müt. Müt. Buna deyirlər mütənasiblik həddi. Nədir mütənasiblik həddi? Hukum qanununun ödənilliyi Maksimal gərginlik mütənasiblik həddatlanır. Kiçik deformasiyalarda mexaniki gərginlik nisbi uzanma ilə düz mütənasibdir. Yəni qrafikin bax bu ilkin hissəsi nədir? Eee, Hook qanunu ödənilir. Tamam mı? Yəni sigma ilə mexaniki gərginliklə nisbi uzanma düz asladır. Baxın, bunu burada gəlin qeyd eləyək. 1. Mütənasiblik həddi. Sigma ayağında nə? Amək. Nə oldu? Hook qanununun ödənildi maksimal gərginlik. Bilmirəm bura yazaxmamı bunu biraz uzun gedəcək amma gəlin yazaq, eybi yox. Hook qanunununun ödənildi maksimal gərginlik maksimal gərginlikdir. Bax bu mütənasiblik həddadlanır. Baxın, düz asıdır. Fikirlərirsinizsə, bu hissədə sigma epsilonun düz asıdır. Daha sonra daha sonra baxın. Bu qrafik Piras belə əyilməyə başlayır. Tamam mı? Baxın, bura qədər əyilsin. Buna deyirlər sigma L, yəni elastiklik həddi. 2. Bura istəyənə 1, 2 deyə rəqəm də verərik, problem deyil. Görsənər, baxın. 1 ki nə oldu? Elastiklik həddi. Mən bunu tərzdə yazaq. Sigma L. Elastiklik həddi nədir? Elastik deformasiya yaradan maksimal gərginlik elastiklik həddi adlandırılır, dostlar. Təşəkkür edirəm. Elastik deformasiyanı yaradan maksimal gərginlik elastiklik həddi adlanır. Gəlin yazaq dursun. Yəni day əlimiz batıb buna, biraz uzun olacaq amma yazmalıyıq. Yazaq yəni qalsın da. Yazıram. Demək nə oldu elastiklik həddi? Elastik deformasiya yaradan yaradan maksimal gərginlik. Baxın, bu elastik kəddi adlanır. Daha sonra bu qrafikə nəzər salırıq. Bu qrafik siqmadan baxın biraz da uzaqlaşmağa başlayır. Tamam? Mı? Bura nədir? Sigma ayağında bir a. Axma həddi. Baxın buranı qara alaq. Burada 3 olsun. 3 bura qeyd edirik. Axma həddi. Mörtərizədə Sigma axma həddi nədir? Materialın axmasına uyğun gələn gərginlik axma həddidir. Yəni bu hissədə gərginlik sabit olanda nisbi uzanma artır. Yəni material artıq axmağa başlayır. Yəni gəlin yazaq bunu da bura. Materialın materialın axmasına uyğun gələn gərginlik axma həddidir. Uyğun gələn gərginlik. Baxın, bunu adlandı axma həddi adlandı, əziz dostlar. Daha sonra bu qrafikə, baxın, bu qrafik necə olur? Bir az daha biz bunu deformasiya etdirdiyimiz zaman, baxın, bu Təscin belə bir artış göstərir. Tamam mı? Təscin belə bir artış göstərir. Baxın, hətta gəlin bura qədər biraz yuxarı çəkək, biraz fərqlənsin. Və daha sonra baxın, bu nöqtədən sonra baxın belə bir azalma əyilir. Buna nə deyirlər? Sigma ayağında möhkəm, yəni möhkəzlə və baxın bu da nədir? 4-cü olsun. 4 möhkəmlik həddi Sigma ayağında nə? Yenə yəni, nədir? Nümunənin tap gətirdiyi gərginliyin maksimal qiyməti yaxud dağılmasının səbəb olan maksimal gəliyinin möhkəmliyətdir, tamam mı? Təkrir edirəm. Nümunənin tap gətirdiyi gərginliyin maksimal qiyməti. Yəni da bundan o tərəfə tap gətirə bilməz. Nümunə artıq dağılır möhkəmliyətdən sonra. Gəlin bunu da cümlə ilə baxın bura vacibdir. Bunu qırmızı ilə yazaq fərqlənsin. Uzun da olsa yenə deyirəm bunu da yazırıq. Nümonanın nümonanın təb gətirdiyi təb gətirdiyi gərginliyin maksimal qiyməti gərginlik. Maksimal qiyməti möhkəmlik həddi adlanır. Yəni də burada nümunənin artıq dağılmasına səbəb olan ə, belə deyək, maksimal gərginlik kimdə bunu deyə bilərsiniz əziz dostlar. Baxın, bu gəlmə diaqramı ilə də artıq ə, mövzumuz yekunlaşır. Ə, deməli, gördünüz ki, meyə çətin mövzu deyil. Başladıq. Bəcsimi xəstələrindən, kristal və amorf cisimlərdən danışdıq. Daha sonra deformasiyadan danışdıq. Delta L-dən, epsilon-dan. Ondan sonra mexaniki yərgini sigma-dan, sigma-nın F bölünsün S olduğum dedik. Daha sonra isin düsturlarına nəzər aldık. Pr kvadrat, P de kvadratı bölünsün 4-ü falan. Hamzını yerinə yazdık və sigma-nın vahidini və düsturlarına dedik. Daha sonra hook qanununu verdik. Sigma bərabər E vurusu epsilon. Epsilonun yerinə nisbi uzanma idi. Delta L bölünsün E sıfırı qoyduq və Young modulundan danışdıq. Dedi ki, Young modulu çubuğun materialından asılıdır və Young modulu nədir? Nümunənin gərilmə və sıxılma deformasiyasına qarşı göstərdiyi müqavimətdir. Yəni Young modulu nə qədər böyükdüsə, metalların deformasiya, materialı, metalı deformasiya etdirmək bir o qədər çətindir və daha sonra əvvəlki düsturlar bir-birindən nəzər aldıq. Məfdilin sərtliyəm sayı K üçün düstur aldıq və bir daha elastiklik qüvvəsində dediklərimizi təsdiqləmiş olduq ki, həqiqətən K sərtliyəm sayı materialın növündən asılıdır. Hə, onun həm növündən və həndəsi ölçülərindən asılıdır. Həqiqətən də düstur da çıxdı ki, ES bölünsün L 0-dır. S-in yerinə P R kvadrat, P D kvadrat qoyduqda biz bu asılılıqları gö görmüş olduq və sərtliyə əmsalın həqiqətən elastiklik qüvvəsinin modulundan, yəni F-dən və mütləq uzanma olan delta L-dən asıllığının olmadığını görmüş olduq. Daha sonra Ə qrafiklər vermiş olduq, nisbi uzanmanı və delta eli tapdıq. Testlərə qarşısa çıxa biləcək qrafikləri verdik. Daha sonra gəlmə diaqramından danışdıq və mövzu burada yekunlaşdı. İnşallah ki, çox uzun bir video olmaz. Olsa da üzrlü sayasınız. Təbii ki, dediyim kimi bu abituriyentlərə dəstək məqsədi ilə çəkilən video materialdır. İnşallah ki, xeyirli olacaqdır. Oldu, digər növbəti videolarda görüşmək ümidi ilə bütün mövzular yavaş-yavaş YouTube kanalına yüklənəcəkdir. Təşəkkürlər bizi izlədiyiniz üçün. Var olun, minnətdaram hər birinizə.